Qubanın rəmzi sayılan ağalma indi qara günlərini yaşayır. Bağa qulluq və meyvə satışı zamanı çətinliklərlə üzləşən təsərrüfatçılar çıxış yolunu alma ağaclarını kəsməkdə görürlər. Qubadakı alma bağlarında artıq belə hallara çox rast gəlmək olar. Təsərrüfatçılar bildirir ki, alma ağaclarını kəsib yerində digər meyvə sortları əkəcək. Səbəb isə yetişdirdikləri məhsulu sata bilməməsi və aqrotexniki qulluq zamanı yaşadıkları bir sıra çətinliklərdir. Bağbanlar bildirir ki, məhsul satışından əldə etdikləri gəlir aqrotexniki qulluğa xərcləmiş vəsaiti belə ödəyə bilmir. Təqribən 10 il öncə kifayət qədər gəlir əldə edən təsərrüfatçılar indi almanı sərfəli qiymətə sata bilmir. Bu səbəbdən də alma bağlarını saxlamaq fermerlərə sərf eləmir. Məhsulumuzu yığmışıq, babacaq, o bula çəkər üstündü görərsən. Hamısı çürüyüb qalır, alan yoxdur, alıcıq qabiliyyəti çıxılır. Ona görə də kəsirik, doğrayırıq ki, bəlkə başqa şey əkək, nəsə bir şey eləyə bilək. Nə kimi istəyirsiniz? İndi görək, fındıq əkək, bəlkə fındıq bir işlədir, bəlkə bir başqa şey. Hələ onu fikirləşək, hələ qırıb çatırıq görək, nə olur. Bəzi təsərrüfatçılar müştəri olmadığından ümumiyyətlə meyvəsini ağacdan toplamır. Bəziləri isə toplayaraq, bax, bu şəkildə yerdə çürüdür. Bir sıra bağlarda isə keyfiyyətsiz dərman və susuzluq elə mənzərə yaradıb ki, alma almaya bənzəmir. Sadalanan çətinliklər səbəbindən fermerlər alma bağlarının yerində daha gəlirli fındıq və digər meyvə sortlarının əkilməsinə qərar verib. Dərmanını alırsam, nə qədər istəyirsəm, keyfiyyət yoxdur. Dərmanlarda da keyfiyyət yoxdur. Bütün hamısı pulumuz cibimizdən gedir. Bu da maldır, burada qalır gözümüzü qıvandır. Çürüyür, gedir. Kənd təsərrüfatı üzrə mütəxəssislər bildirir ki, son zamanlar alma bağlarının kütləvi şəkildə kəsilməsi hallarının səbəbi onun yetişdirilməsi və qulluğu üçün çox maliyyə vəsaitinin tələb olunmasıdır. Almanın yetişdirilməsi iqtisadi cəhətdən baha başa gəldiyinə görə, ona görə demək, fermerlər biraz nisbətən yüngül, biraz asan başa gələn bağçılıq sahələrini meyl edirlər. Və indi iki dövrdə fındığın qiymətinin artmasına qədər və onun nisbətən rahat başa gəlməsinə görə bağbanlar fındıq bağının salınmasını meyilli edirlər. Təsərrüfatçılar onu da nəzərə almalıdır ki, digər meyvə sortlarına əksələr gəlir əldə etmək üçün minimum 7-8 il gözləməli olacaqlar. Fındığın məhsullandığı dövrü var, məhsul düşmə dövrü var. Onun müddəti də ən azı 8-10 ildir. Yəni, belə az miqdarda götürə bilərmiz. 3-cü ili, 4-cü ili az miqdarda məhsul götürə bilər. Lakin o neçə illərdən sonra tam məhsul düşəndən sonra bax, o məhsul ala bilər. Bu tendensiya davam edərsə, kənd təsərrüfatı sektorunda Qubanın ən böyük sahəsi sayılan alma bağları yerini fındıq, qoz bağları ilə əvəz edə bilər. Bu dəyişikliyin fermerlərə xeyri və ziyanını isə gələcək göstərəcək.